Nəğmənin yaşı olmur. Yəni, hər hansı bir mahnının nə vaxt yazılması heç də onu yadda qalan etməyə bilər. Yadda qalan edən məhz bəstəkarın, şairin, ifaçının bu mahnıya verdiyi ruhdur, özünə məxsusluqdur və tamaşaçının həmin nəğmədən hansı emosiyaları almasıdır. Elə mahnılar var ki, elə yalandığı vaxta da unudulub gedib. Amma elə nəğmələr var ki, illər keçsə də, elə indi də, bundan sonra da həmin nəğmələr həmişə yaşar olacaq. Biz elə şərqlər verilişində elə bir mahnını yada salacaq ki, bu mahnının müəllifləri bir-birindən gözəl nəğmələr ərsəyə gətirdilər vaxt elə. Söhbət Tofiq Quliyev və Zeynal Cabbarzadə tandemindən gedir. Görüş filmi, onu bağışlamaq olarmı filmi və digər filmlərdə onların ərsəyə gətirdikləri nəğmələr günü bu gün də yaşayır. Bax, elə bir nəğməni yada salacaq ki, bəlkə də çoxları bu mahnını eşitməyib. Unudulan nəğmələrdən biridir. Mahnı belə adlanır, Sevirəm səni. Və mahnının ilk ifaçısı bizim görkəmli şansonyemiz, aktyor, vokalçı Mirzə Babayev olub. Mirzə Babayevin səhnəyə gəlməsində unudulmaz bəstəkarımız Tofiq Quliyevin birbaşa rolu olub. Ötən əsrin 30-cu, 40-cı illərində formalaşan Azərbaycan estradası məhz elə Mirzə Babayevin timsalında parlayırdı və sonrakı illərdə də Mirzə Babayev Tofiq Quliyevin yazdığı gözəl mahnıları ifa edib. Bu mahnı bir qədər kölgədə qalıb ola bilər, az təbliğ olunub, amma biz hal-hazırda məhz Sevirəm səni rayalının müşahidi ilə Mirzə Babayevin ifasında bu gözəl nəğməni yada salırıq. Sən elimizin nazlı gözəli, səni xoş yaratmış xilqətin əli, alın dəryalarca sözüm əzəli, bu azad cahanda sevirəm səni, ay gülüm, bu azad cahanda sevirəm səni. Mənə deməsinlər, naşıyam naşı. Min gözəl sevmədim hər qədəm başı. İnan ey könlümün dostu sirdaşı, sadiqəm bu anda sevirəm səni, ay gülüm, sadiqəm bu anda sevirəm səni. Yurdum başdan başa güldür çiçəkdir, sənin hüsnün kimi o da göksəkdir. Günlər bir-birindən xoş gələcəkdir, bu azad dövranda sevirəm səni, ay gülüm, bu azad dövranda sevirəm səni. Daha bir gözəl şərqini yada salacaq. Söhbət, haralısan, yar haralısan və bəzən də Bakının maralısan deyə çağırılan gözəl nəğmədən gedir. Bu mahnı həqiqətən də insanların qəlbinə illərdir ki, yol tapıb, musiqisi Səid Rüstəmova sözləri İslam Səfərliyə aid olan şərqidən söhbət gedir. Səid Rüstəmov, bu görkəmli bəstəkarımız haqqında biz çox danışa bilərik və ötən mövsümdəki verilişlərimizdə də onun yaradıcılığından olan ən gözəl nəğmələri sizə təqdim etmişdik. Həmin mahnıları kimlər ifa edib? Dahir Rəşid Behbudov, Bülbül, Rauf Atakişiyev, Şövkət Ələkbərova və digərləri. O ki, qaldı haralısan mahnısına. Bu mahnının Azərbaycan Televiziya və Radiosunun arxivinə, Qızıl Fonduna daxil olan versiyası Sara Qədimovanın adı ilə bağlıdır. Sara Qədimova bu mahnının xanımlar arasında ifa edir və onun daha bir ifaçısı, kişi ifaçısı Gülağa Məmmədov olub.
Hər iki ifaçı elə gözəl ifa ediblər ki, bu nəğmə tamaşaçıların və dinləyicilərin qəlbinə yol tapa bilib. Biz isə hal-hazırda bu nəğməyə adını çəkdiyim iki ifaçıdan sonrakı nəslin nümayəndəsi olan daha bir gözəl ifaçımız xanəndə müğənni Səkinə İsmailovanın ifasını qulaq asacaq. Bakın.
açılır var alırsan, gər haralısan. Gözlərindən tanıram sən, Bakının var alırsan, Bakının var alırsan, gər haralısan. Daha az müraciət olunan şərqlərdən birini yada salacaq. Söhbət Sahil Çıraqları adlı mahnıdan gedir. Musiqisi Şəfiqə Axundovaya, sözləri isə Bəxtiyar Vahabzadəyə aiddir. Şəfiqə Axundova şərqdə ilk opera yazmış xanım bəstəkar. Bundan əlavə onun 600-dən çox mahnıları sevilib. Və həmin mahnıları Sara Qədimova, Gülağa Məmmədov, Şövkət Ələkbərova, Rübabə Muradova və digər görkəmli sənətkarlarımız, müğənnilərimiz ifa ediblər. Həmçinin Kivirsək hansı şairlərlə çalışıb, hansı şairlərin sözlərinə musiqi yazıb, Səməd Vurğun, Süleyman Rüstəm, Zeynal Cabbarzadə çoxdur onun siyası. Amma Şəfiqə Axundova həmişə özü də deyərdi ki, Bəxtiyar Vahabzadənin sözlərinə musiqi yazmaq, mahnı ərsiyə gətirmək ona ayrıca bir zövq bağışlayırdı. Çünki bəlkə də bu onunla bağlı idi ki, onlar hər ikisi eyni torpaqda dünyaya göz açmışlar Şəkidə. Və bir-birinin ruhunu, qəlbini duyurdular, hiss edirdilər və bu da mahnıda özünü izhar edirdi və tamaşaçılar bunu hiss edirdilər. O ki, qaldı Sahil Çıraqları adlı mahnıya. Bu mahnıya biz Gülağa Məmmədovun ifasında qulağı asacağıq. Çeviri ve Altyazı M.K.
Ötən əsrin 80-ci illərində Azərbaycan estradasında bir neçə bəstəkarlar var idi ki, onların mahnıları həqiqətən də tamaşaçılar tərəfindən böyük sevgi və rəğbətlə qarşılanardı. Söhbət Eldar Mansurov, Faiq Sücəddinov, Cavanşir Quliyev kimi bəstəkarlarımızın yazdığı mahnılardan gedir və kimlər ifa edərdilər? O dövrdə parlayan ulduzlar Mübariz Tağıyev, Cəfər Behbudov, Rəngiz Rəhimbəyova, Brilliant Dadaşova kimi müğənnilərimizi misal göstərə bilərik. Qaydaq daha konkret desəm 1983-cü ilə. Demək, həmin vaxtda bir mahnı yaranır. Musiqisi Eldar Mansurova sözləri isə İvaz Borçalıya aid olan Köç mənim qəlbimə. Çox maraqlı bir adı var. Və bu mahnı ifa olunur. İfa versiyaları arasında 1984-cü ildə Brilliant Dadaşova Royaldə özünün müşahidi ilə bu mahnını ifa edir və 2 il sonra 1986-cı ildə görkəmli bəstəkarımız, o dövrdə Azərbaycan televiziyasının estrada orkestrinin rəhbəri olan Rafiq Babayevin orkestrinin müşahidi ilə ifa edir. Bax, elə həmin ifaya birlikdə tamaşa edək. Eklenip göğde durma, dağda çağlayan bulak, taşlar ağlayan bulak. Köç benim kalbime köç, köç benim kalbime köç, köç benim kalbime köç, köç benim kalbime köç. Çaydaşı çayla Şərqlərdə gözəl bir İtalyan mahnısını yada salacaq, amma öz həmyerlimizin ifasında. Söhbət Bella Ciao adlanan, son dövrlərdə də yenidən ikinci məşhurluğunu qazanan mahnıdan gedir. İtalyan dilindən tərcümədə Əlvida Gözəl adlanır bu mahnı. Özü də İkinci Dünya Müharibəsi illərində İtalyan partizanlarının bir növ himninə çevrilmişdi bax bu mahnı. Bu mahnını Sovet tamaşaçılarına sevdirən, o mahnıya yenidən bir həyat verən Müslüm Maqamayev olur. 1963-cü ildə İtaliyada təhsil alan və təhsil təcrübəsindən sonra yenidən vətənə dönən Müslüm Maqamayev bu mahnıya növbəti, belə deyək, bir maraqlı bir yanaşması ilə seçilir. Onun ifasında mahnı çox məşhur olur. Ümumiyyətlə, Müslüm Maqamayev İtaliyan mahnılarını çox sevərdi. Xüsusən də Neapolitan mahnılarını, o məşhur bildiyimiz O Sole Mio, Torna Suriento, Ave Maria, Mama, Robertino Loretti'nin repertuarından olan məşhur nəğmələri ifa edərdi. Eləcə də Bella Ciao mahnısı da, tərcümədə Əlvida Gözəl, bu mahnı da istisna deyil idi. Vaxtı ilə elə onun özünə həsr olunmuş bir filmdə bu mahnını ifa edir. Xüsusən də bildirmək istərdim ki, onun yaradıcılığının böyük prestijkarı olan Sovet lideri Leonid Brejnev
Müslüm Ağamayevin ifasında Belə Çal mahnısını çox sevərdi. Gəlin biz də bu mahnını məhz onun ifasında dinləyək. Una mattina mi son svegliato. Oh bella ciao, bella ciao, bella ciao, ciao, ciao. Una mattina mi son svegliato e ho trovato l'invasore partigiano. Portami via. Oh bella ciao, bella ciao, bella ciao, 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 partigiano. Portami via che mi sento di morire se io muoio da partigiano. Oh bella ciao, bella ciao, bella ciao, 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 e se io muoio da partigiano tu mi devi seppellir. Rascia Lucia, grossizzi ne nada. Oh bella ciao, bella ciao, bella ciao, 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 e alla siete Guidus Adrianam Garibaldischich partisan. Ishtut fascistov garas zasadi. Oh bella ciao, bella ciao, bella ciao, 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 i budvica sa mnoio riadam. Мои друзья из разных стран. Нам будет трудно, я это знаю. О, Белла Чао, Белла Чао, Белла Чао, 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 за свободу родного края мы будем драться до конца. И за свободу родного края мы будем драться до конца. İtaliyaya, Avropaya səyahət etdi, indi isə üst tutaq Asiyaya, daha dəqiq desəm Tacikistana. Gözəl bir Tacik xalq mahnısını dinləyəcəyik, amma ondan əlavə demək istərdim ki, bizim görkəmli sənətkarlarımız arasında ikisini xüsusilə qeyd edəcəm, Rəşid Behbudov və Zeynəb Xanlarova. Onlar səyahət etdikləri ölkələrin, yəni qastrol səfərində olduqları ölkələrin dilində mahnılar ifa edərlər. Azərbaycan mədəniyyətini, incəsənətini, musiqisini daima ucalarda görən, təmsil etdirən, layiqincə təbliğ elətdirən bu sənətkarlarımız həmin xalqların dilində mahnıları ifa edərlər. Ya bəstəkar mahnılarını, ya xalq mahnılarını. Xüsusən də misal üçün Rəşid Behbudova mən nümunə göstərə bilərəm ki, o həmin xalqın dilində düzgün tələffüsü, onun özünə məxsus xüsusiyyətlərini, spesifikasını nəzərə alaraq, vurğuları hətta belə nəzərə alaraq üzərində həftələrlə, aylarla işləyərdi ki, həmin xalqın nümayəndəsi bunu hiss etsin, özünə doğma bilsin. Və Tacik xalq mahnılarından birini yada salacağıq. Mahnı belə adlanır, Şirin Dilbər. Bu mahnını Azərbaycanda sevdirən Nəzakət Məmmədov olub. Son dövrlərdə Lalə Məmmədova da bu mahnını ifa edir. Amma Nəzakət Məmmədovanın ifasında Azərbaycan tamaşaçısı bu mahnını sevib, bəyənib vaxtı ilə. Gəlin, məsələ onun ifasında Tacik xalq mahnısı Şirin Dilbərə qulaq asaq. Ah, reba, bestelik, reba.
Thank you.
Sırada dinləyəcəyimiz şərqi isə səadət nəğməsi adlanır. Musiqisi Faiq Sücəddinova, sözləri isə Baba Vəziroğluna aid olan gözəl bir nəğmədir. Faiq Sücəddinov, o bəstəkarlarımızdan ki, ötən əsrin 60-cı, 70-ci illərində o daha çox caz musiqisi ilə məşğul olardı. Və 80-ci, 90-cı illərdən günün bugünə kimi rəngarəng mahnıları ilə, istirada üslubunda olan mahnıları ilə seçilir və görkəmli müğənnilərimiz onları ifa ediblər. Eləcə də Baba Vəziroğlu o şairlərimizdəndir ki, bir çox bəstəkarlarımız onun sözlərinə mahnılar yazıblar. Teyman Hacıyev, Oktay Rəcəbov, Rəngiz Babayeva, Kemal kimi bəstəkarlarımızı misal göstərə bilərik. O ki, qaldı Səadət nəğməsinin ilk ifaçısına bu Zeynəb Xanlarov olub. Bizim görkəmli sənətkarımız Zeynəb xanım onu ilk dəfə ifa edib. Daha sonra bu mahnıya müraciət edənlər arasında Ceyran Haşmovanın rəhbərlik etdiyi Lalə Qızlar ansamblinin solisti olmuş Arifə Musayevanı da biz misal göstərə bilərik. Məhz onun ifasında Səadət nəğməsinə birlikdə qulaq asaq. Taze eller.
Bu dəfəki şərqiləri biz Sumqayıt şəhərindən sizə təqdim etdik və belə qərara gəldik ki, verilişimizin sonunda məsələ Sumqayıta həsr olunan nəğmə ilə sizə hələlik deyək. Musiqisi Səid Rüstəmova, sözləri isə Nəsib Cəfəroğluya aid olan Sumqayıt mahnısından söhbət gedir. Əlbəttə, Sumqayıtdan danışarkən Bakıda sonra sənaye əhəmiyyətinə görə, beləcə də əhalisinin sayına görə ikinci şəhərdir Sumqayıt və günü-gündən gözəlləşən, çiçəkləşən parkları ilə, insanları ilə, təmizliyi ilə və həm də ona həsr olunan nəğmələri ilə yadda qaldı. Misal üçün, bax elə haqqında bəhs etdiyimiz bu nəğmə vaxtilə dövlət mükafatına layiq görülmüşdü. Gülağa Məmmədov, Yaşar Səfərov kimi ifaçılarımız sözü gedən Sumqayıt mahnısını belə marş ritmlərinin sədaları altında ifa ediblər. Biz isə sonda elə Səid Rüstəmovun dirijorluğu ilə Lütfiyar İmanovun SSR Xalq Artistinin ifasında bu mahnını sizə təqdim edərək hələlik deyirik. Sağ olun, gələn görüşlərə qədər. Metaldan sel Sumqayıtda canlanır hər qarış çöl Sumqayıtda xar gələr yaradır el Sumqayıtda canlanır hər qarış çöl Sumqayıtda xar gələr yaradır el Sumqayıtda Başdır baxışı, Bakıya qardaşdır, durub yanaşı. Nə gözəl şəhərdir, xoşdur baxışı, Bakıya qardaşdır, durub yanaşı. Şöhrəti, qüdrəti, dillərdə dastan, onunla fəxr edir mərd Azərbaycan. Canlanır hər qarış çöl Sumqayıtda, xar gələr yaradır el Sumqayıtda. Canlanır hər qarış çöl Sumqayıtda, xar gələr yaradır el Sumqayıtda. Baxdıqca hər yana qərbə xoş gəlir, Baxdıqca hər yana qəlbə xoş gəlir, Səudətlənməsi göyə yüksəlir. Bu gözəl şəhərin, bu gözəl yerin, Qoymuş təməlini qəhrəman elim. Canlanır hər qarış çöl Sumqayıtda, Xar gələr yaradır el Sumqayıtda. Canlanır hər qarış çöl Sumqayıtda, Xar gələr yaradır.